ağ, əslən ağdaşdan olan və Beyləqanda zarafat edirəm. Kürdəmirdən gəlib. Adın nə idi? Mən özümlə təsir edir, deyim onu demək ki. Mən əsl Kürdəmiriyəm mən. Əsl Kürdəmir, təmiz Kürdəmirdən. Təmiz, xarik. Sevirsən mi Kürdəmiri? O qədər. O qədər. Harasından gəlmişsən? Kürdəmir rayonu Mürtülü kəndi. Nə kəndi? Mürtülü kəndi. Mürsü? Mürtülü, Mürtülü. Mürsülü? Bəli. Mürtülü. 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 Adın nə idi sənin? Anar. Anar. Yoldaşından yoxsa bacın? Aykən. Bacından. Anar, nə baş verir səndə? Qısa deyin, qısa. Nədir məsələn? Mən harçsa yanvar ayın 14-ü. Bu ilin? Keçən, 2021. Aha. Da gitəyim də. Bir dənə xəstəxananın yanında, Kürdəmir rayon xəstəxananın yanında bir dənə narkoman məni bıçaqla hədələyib qırılmalı məndən. Nəyini? Qızılmı. Nə qızıl idi? Onluqdu, üç dənə yüzlükdü, bir dənə qol baxdı. Sənin yanında nə gəzirdi o onluq yüzlü? Yox, 14-ünü bura hədələyib məni. Hədələyib məni bıçaqla. Xəstəxananın qabağında səni hədələdi, o qızılları verdin ona. Yox, hədələdi 5 gün, 6 gün. Dedi, bir gün dedi ki, arvadın qızılı da ya pırını gətir. Ha, gec gətir, yoxsa nə? Gətirməyə səhv çağırıb öldürürüm burada. Sən meyvə tərəvə satırsın orada. Bəli, bəli, xəstəxananın yanında. Onu deyəndə. Hə, mərkəzi xəstəxananın yanında. Bu Kürdəmir rayon mərkəzi xəstəxananın yanında baş verir. Bəli, bəli. Bazar oradadır. Yox, özümüz alverilirik de orada. Orada alverilirsiniz. Bəli, bəli. Ay sağ ol. Və siz bununla, bu birinci hədədə, ikinci hədədə heç vaxt polisə getmədiniz? Deyəmə, elə belə şey. Bu narkoman adamda elə belə şey. Heç kimə də deməmsən bunu? Heç kimi, qorxuma heç kimi deməmsən. Nəsə sənin onunla bir ünsiyyətin olur mu? Yox, yox, tanımıyorum. Əvvəldən tanışlığın. Yox, yox, yox. Bəlkə təkbətək nəsə görüşmüsən, bir söhbət eləmisən? Yox, yox, yox. Sən də getdin evdən qızılları götürün. Mən də getdim evdən qızılları getdim, verdim ki, alırdı, olanım burada. Canımın dərdini. Niyə polisə vermirdin, qardaş? Canımın dərdini qorxuna başla. Canımın dərdini yox, sənə qorxu gəlib, hədə qorxu gəlib. Bəl. Sən qızılı niyə verirsən? Get polisə şikayət elə ki, adam məni qorxusun. Məni getirsən. Çantaş eləyir. Bəs indi geri istəməyə qorxmursa gəlib yenə səni vura bilər. Bu aynı geri istəyirsən ha, verdiklərini ver. Qorxmursa bir yerdə tutarsan səni vurub öldürər. Əgər qorxursansa sən niyə indi qorxmursa bəs? Nədən qorxuram? Bu aynı geri istəyirsən ha. Yani qorxmursan, vermirsən. Bəli. Ki sənin canına xətər gəlməsin. Hə. Bu aynı gəlmişə çıxmırsan bura, el aləmişə deyirsən, polis bunu araşdıracaq. Araşdıracaq. Bak qorxmursan ki, bir yerdə pusacaq səni, təzdən səni pusaqlaya bilər. O hədə qorxu gəldiyini. İndi həmin adam hardadır? Həmin adam da çöldə gəzir. Sən inanırsan ki, o narkomandan o qızılları alacaqlar? Yəni polis yazıq, neynəsə polis qərar verəcək ki, gətir ver. Onun pulu olmayandan sonra nə edəcəklər ona? Ay, bu bilsən nəyə oxşayır? On minlərlə insan var ki, evindən narkoman oğurluq edir. Narkomandır da, həbs eləyirlər. O gəlini də dinlə, o gəlini də dinlə, ona sə deyil. Ver görüm gəlinə. Amil müəllim, o bizim yanımıza gəlirdi, kimisi satır o, yoldaşımdır bu. O, biz bilmirdik. Bir gün bizə gəldilər, qatıq almaq istədilər bizdən bankəni. Bu qayıtı dedi ki, bankəmi qayıtar, gətir. O da gəldi bunun yanına. Dedi, banka məndə nə qədər desin? Nə qədər desin, banka var məndə. Dedim, istəmirəm, heç kimin bankəsin. Verirsənsə, pulla ver. Ver, dedi ki, gəlsin nə qədər desin, araba götürsün, gəlsin aparsın. Getdi, bir 20-yə yaxın banka getdi onunla. Məndəki fevral, yanvar ayın 29-u günü. Bu getdi, gətirdi, dedim, mən bir vaksin vurdurmağa gedirəm. Vaksini vurdurmağa gedirəm. Dedim, ana, nə qədər istəyirsənsə, nə qədər istəsə pulum verir, amma mən vaksin vurdum. Dedi ki, sən get, mən özüm verəcəm. Ondan sonra bu hadisələr gəlib onun başına. Ayın ikisi günü, üçü günü də o gətirib verib ona. Biz bilmirik. Of, bədəbi, bankənin oruna dəxli bilirəm, var. Bilirəm, yəni onunla ünsiyyət yaradım bununla. Hə, ünsiyyət yaradım. O özü içəridə olub çıxıb. Hə, başa düşdüm. O arazi, yox, həbə adınız nə idi, adınız? Rüstəm Aba Aytən. Aytən. Yəni, bu birinci hal deyil ki, narkomanların oğurluq hadisəsi olsun. Narkomanlar, nə bilməyə, o küçədə getdiyi yerdə hədə qorxu gəlib, nəsə götürsün. Və bu mümkün, yazını da verək dostlar, bu bazar. Video görüntülər var orada hamısı. Yox, bildim, bu adam narkomandır. Bəbatsı niyə zəng gəlir ki? Ləlöyündür. O nə deməkdir, yəni heç nəyə yoxdur. Bəbatsı niyə zəng gəlir ki, get deyil. Müqəddəs heç nə yoxdur elə adamlar üçün. Müqəddəs heç nə yoxdur. Necə bəbatsı niyə? Bəbatsı deyə get ərzu götür geri. Bir-bir. Bəbatsı deyə ki, get ərzu götür geri özünə. Biz polis idarəsinin yanında, ayın 14-ü günü, fevralın 14-ü günü.
Ged ərzü götür geri. Qızılları o da verəcəm. Nə qədər xərcim var? Xərcəmizə nə o da. Səsini yazmamısınız o deməyin. Yox, özü öz telefonu ilə yollayıb ki, get mənə ver anara. Səs göndərib? Yox, yox. Elə bir ki, Qabil adlı. Yaxşı, sonra nə oldu? Getdim yollayım buna ki. O da getdi, götürdü geri. Yox, yox, götürməyib. Deyib yoldaşım verib ərzə. İndi də gedirik, hara gedirik, işimizə baxmırlar. Xitam verirlər. Şam əlim, o qayda bilərmi bəyəm o? İşə xitam verirlər. Neçə dəfə baş prokuror atmışam. Neçə dəfə daxil işlər nazirinə atmışam. Bir dəqiqə. Neçənci ildə olub? 20-ci il. Keçən il olub. Yox, keçən il. 22-ci il. 22-ci ildə, keçən il. Fevralın 22-sində. Aha. İndi deyirsiniz ki, siz ikiniz ər-arvad bazarda ticarət edir. Bazar yox, xəstəxana yanında. Hə? Mərkəzi xəstəxana yanında. Xəstəxananın qabında küçə ticarət edirsiniz. Rəisdən icazə almışdım. O adamı da tanıyırsınız da. Və sonradan tanımışam. Hə, o deyirsən, deyir ki, sən ki, mənə get, səni belə eləyərəm, qızılları, qızıl getir mənə, hə? Sən kilo neçə kilodur çəkin? Bu, bilirsiniz, bu. Yo, mən demək istəyirəm ki, sən neçə kilo olsan? Yəni, kök, səndən araşdı da o. 80-san, 90-san, 100-san. 90 var. Yox, 70-80 olar. 80. 80 olarsan. İndi bu 80 kilo çəkidə bu boyda kişi. Deyirsən ki, bu deyir ki, o pulları gətirməsən, sən nə arayacam, o qızılı verməsən, hə? Öldürəcəm deyib. Sən yerə qədər öldürəcəm. Hə, hə. Deyib kurğun böyük. Ə, yeri var, hə. Biz bura çıxandan sonra gəlib polkaya da vurub, həmin... Bir, mikrofonu ver. Həndə. Mikrofonu götür. Qoy da, icazə verdi, hə. Deməli, sənə böyrünə bıçaq vurub o. Bəli, bəli. Qızılı alandan sonra almamış. Almamışdan qabaq. Hə, almamışdan qabaq vurdu, hə. Sən də ölümdən qorxdun ki, səni bu öldülər. Mən ölümü qorxmam, mənim üç balam gözümü gördü, onu görürməm. Yox, da, yox, yox, sən ölümdən qorxsan, sən necə lazımdır heylə. Sən qorxağın birisən. Sən bu 80 kilo çəkidə adam, onun arxaman da onun çəkisi olar 40 kilo, 50 kilo, 55 kilo. Hə, yəni, görsən nə qədər aciz adamsan ki, gör nə qədər aciz adamsan. Hələ gəlmirsən özünün əfərliyindən, cəsarətsizliyindən, ondan sonra kişiyə yaraşmayan hərəkətindən, gəlmirsən özünü ifşa edirsən ki, mən qorxumdan geyib evdən qızılları gətirib verib. Yox, elə deməyəm, Mahir müəllim. Bir dəqiqə, yox, o cür deməyə, sakit olaq. Hə, nə cür deyə, yaxşı. Yox, sakit olaq, davam edirik. Olan deyirsən ki, bəs mən öldürəm. Hər halda bizim müraciət ünvanını yarıq. Amma mən düşünmürəm ki, o narkoman necə elə gəlir, həbs edirik, qutarı getdi. Və yaxud da bəlkə də həbs edib, bıraxıblar. Amma sizə... Amma, eybi yox, biz soruşarıq, biz soruşarıq. Polis idarəsində məhli deyil, kimin sındırıb qoy belə. Polis də? Polis yanında. O eləyib. Bəli, məhli deyil ki, mən anam 2005-də həmin polis idarəsinin yaxınlarında deyil, düşümü vurub, sındırdı həmin o narkoman. Eşləmə, 2005-də mən anamın görürüm söyü. Yox, bu boyda cinayət edir, onu niyə tutmurlar bəs? Niyə adam tutmur? Bu adamın psixoloji durumu bəllidir, bundan da istifadə edirlər. Onda belə çıxır ki, o gəlir deyir, mən götürməmişəm, hə? Mən bundan soruşuram, götür, anar, deyir mi götürmüşəm, yoxsa götürməmişəm deyir? Öz deyir ki, götürmüşəm. Amma izahı sonra deyib götürməmişəm. Orada deyir ki, götürməmişəm. Hədə deməli, deyir, götürməmişəm də. O, bəllidir, valla, bu iş çox çətin işdir, çox çətin. Bunu mən prokuror deyim ki, prokuror bu iş açmır. İndi biz soruşarıq, amma çox çətin məsələdir, çünki burada bir sübut söhbətdə var. Yəni, çox mühüm, belə deyək də.